Hər birinizi salamlayıram. Kanal xoş gəlmisiniz, səslərim. Bu gün noyabr, yəni kasım ayı üçün olduqca maraqlı bir çəkilişimiz var. 2.8 noyabr, yəni 2-dən 8-ə qədər kasım ayı. Sizləri nələr gözləyir? İlk olaraq qoç bürcündən olan insanlardan başlayacağıq. Dəyərli Qoçlar, baxaq görək sizi Məhz bu müddətdə nələr gözləyir? Ümumi olaraq həyatınızda nələr baş verəcək? Təbii ki, bu video heç də 100% hər kəyə aid deyil. Genəl xarakter daşıyır. Özəl yorum üçün tarottara071.com o cümlədən tarot teacher Instagram-dan yaza bilərsiniz. Eyni zamanda da Like edin, abunə olun çünki abunələriniz kanalımızın daha da böyüməsi və həminlərdən də sizlərin yeni videolardan xəbərdar olması üçün çox vacibdir. İndi isə gəlin baxaq, görək sizləri nələr gözləyir kasımda. Və burada 5 dəstə var, 5-indən də istifadə edəcəm. Önəmliklə Lenormanddan istifadə etmək istəyirəm. Lenormand çox dəyərlidir. Çox sevdiyim kartdır. Mən baxaq görək dəyərliləy Narmam nələri göstərir Qoç bürcündən olan insanlar. Kasım, yanvar ayında onların genel olaraq həyatlarında diqqətə almalı olduqları məqam. Aha, bir itki vermək gəldi. Nəsə bir itki verə bilərsiz. Əzizlərim, ətrafınızda zərər verici ya da sizə, ailənizə, bilmirəm, gələrinizə gözündikmiş ola bilər kimsə ya da ə, sizə yaxın bir insandan olan münasibətinizə birinlər də göz qoymuş ola bilər. Söhbət nədən gedir? Bunu yaşayaraq görəcəksiniz, amma diqqətə almağınız məqam, ehtiyatlı olmalısınız. Kimsənin sözünə görə qərar verməyəcəksiniz, kimsənin fikrini e, yəni çox ciddi almayacaqsınız və ziyan verəcəy insanlarla ancaq bu yolda, bu yolla qoruna bilərsiniz. Çünki bir itki var bir itki verəcəyinizə görürəm. Bəzəniniz hətta maddi nəsə də itirə bilər. Yaxud birləriniz sizdən nəsə oğurlaya bilər. Bir sözlə itki. Belə bir kart gəldi. Nəsə bir ə, maddi və yaxud da mənəvi bir itki. Qoç bürcündən olan insan var. Və baxaq görək davamında siz nə nələ, nələr görəyir. Qoç bürcündən olan insan var. Sizə növbəti kartımız. İstəyirəm Oşunun kartlarından istifadə edim. Dönüşüm tarotu çox sevirəm. Oşun dönüşüm tarotu bize desin. Mənim dəyərlili və çox tərz, amma çox dürüst dolan qoçuların. Bu ay, yeni pəsimdan öz ə, iş və karyera həyatında neler yaşayacaqlar, əzizim qoçlar aptal ürək hmm, aptal ürək əziz qoçlar bu ay çox Ə, səxavətli olacaqsınız, yəni çox əli açıq olacaqsınız. çox insana sizin ə, kömək olacağınızı, dəstək olacağınızı, maddi cəhətdən ə, yaxud da mənəvi də ola bilər. söhbət işdən gedir, söhbət karyeradan gedir, yəni birlərə sizin vasitənizlə işə düzələ bilərlər, yaxud da işdə sizin vasitənizlə hansısa problemləri çözə bilərlər. Bir sözlə çox səxavətlisiniz və görsünüz başınızı nə qədər bu sizin zəyləşən rahib, yəni heç kim və heçinin haqqında pis düşünmürəm, amma onun başına türlü türlü, nə qədər desən, e, birllərə toplaşıbdır. Amma e, aptal yürek, yəni aptal yürek nə demək istəyir sizə? E, baxın, e, Bu ay, məs kasımda karyerayla bağlı diqqət eləməli olduğumuz məqam. Bu qədər səxavətli olmaq heç də yaxşı deyil, əzizlərim. Çünki bu insanlar bir növ ə, sizdən istifadə edir. Sizdən istifadə olunacağını görürəm. Bir istifadə apdan ürək nə deməkdir? Yəni bir növ ə, sizi billəri aptal yerinə qoymuş olacaq. Yəni sizin səxavətliyinizdən istifadə etmiş, bunu kullanmış olacaq, amma kimsəyə icazə verməyin ki, sizin xeyirxahlığınızdan, sizin səxavətinizdən istifadə etsin. Amma buna baxmayaraq mən yenə Qoç bürcündən olan insanları kasımda, yəni ətrafında olan bir neçə insana maddi, mənəvi bir sözlə yaxşı mənada yardımçı görürəm. Qoçlar çox əli açıq olacaq bu ay, çox əli açıq, amma ə ay sonunda bu əli açıqlığınızın, bu ürəyi açıqlığınızın altını çəkə bilərsiniz. O yaxşılıq elədiyiniz insanlardan zərbə ala bilərsiniz. Dədim kimi birinci kartda da itki gəldi. Bu tam olaraq bilinmir nə ilə bağlı itkidir, amma billəridir sizin yerinizə, müvəffəqiyyətinizə, planınıza, hansısa bir işinizə, cibinizə vəsaitə göz dikə bilər. Və siz yaxşılıq edib də sonra bunun altını çəkə bilərsiniz. Ona görə kimsə özünüzdən çox dəyər verməməlisiniz. İndi isə gəlin baxaq görə Qoç bürcündən olanlar sizin sevgi həyatınız. Kasım. Yəni Noyabr. Qoçlarımın sevgi həyatında nələr gözlənir? Əziz qoçlar, sevgi həyatı. Sevgi həyatı, sevgi həyatı. Çox qəşəng Harmoniya doğacaxsınız birisi ilə. Birisi ilə harmoniyada olacaqsınız. Bu ay barışıqların ayıdır. Buyu. Ay barışmaq, sülh. Bilərlər sizə etdiyi bir kobudluq, nə də bilmirəm, sizə etdiyi hansısa bir haqsızlığa görə peşman görünür və aranızda olanları düzəltmək, aranı düzəltmək, vəziyyəti şifalandırmaq üçün əlindən gələni edəcək amma o insanla artıq qalıp qalmamaq ə, sizin seçiminizdir. Hansı ki mən qoçu açıqca biraz kədərlik görürəm. Qoç özünə qarşı çox haqsızlıq olunduğunu, çox ə, dəyərləndirilmədiyini düşünür. Yetərli deyil bir şeylər artıq qoç üçün bu münasibətdə. Amma yenə də bu ay ə, bir bir növ bir də hiss edirəm ki, qoçlarda ə ilişkili yaşamaq, yeni bir şeylər yaşamaq istəyi yoxdur. Yeni bir şey yaşamaq istəyi yoxdur Qoçlar. Bu ay daha çox içinə qapanıq olacaq. Əlində olanlar haqqı də düşünəcək. Yanında olana ya da yanında olmaq istəyənə bir daha şans verəcək və çalışacaqsınız ki, o insanla bir bir də denəyəsiz, bir harmoniyada olasınız. Bax belə. Nəsə bir vicdan əzabı hissi var Qoçlarda. Nəyisə görə vicdan edir məsibətində, amma etməyin. Yəni etməyin. Bunu deyim bilin, yəni etməyin. <laughs> Bu qədər sonra növbəti kartımız baxaq görək Lena Mad ilə baxaq. Sizin sağlamlıq durumunuz, sizin uşaqların sağlamlıq durumu. Əziz qız uşaqlar, kasım, yəni noyabr sağlamlıq durumu. Lav quşqa, abman, yəni ki yalan və tələ kartı gəldi sizin sağlamlıq durumunuzda. Sağlıq durumunuzda bir mm, yanlış anlaşılma ya da ki, sizsə bir diaqnoz, ya da nəsə bir səf müalicə, bir çalışa bilərsiz, nə isə düzəldəsiz öz orqanizmanızda, öz başınıza, özünüz müdaxilə edəsiz. Etməyin, ya da sizi yanlış yönləndirən birisi ola bilər. Yedə doğru olmayan insan tərəfindən müayinə müalicə olunma bilərsiz. Biraz ciddi yanaşmaq lazımdır bu məsələlərə. Bir də ki, mən ə, Qoç bürcündən olan insanların həyatında kasımda bir enerji, bir enerji hiss edirəm də. Sizə qarşı yanlış etmiş olan biri öz sağlamlığını aranın düzəltmək üçün kullanacaq. Yəni özünü yazıq kimi göstərəcək. Nəsə belə bu bir tələdir, bu bir yalandır, bunu bilin. Yəni boşuna vicdan əzabı çəkdirəcək bu insan sizə. Və Qoç kifayət qədər dürüst bir də kimi mən hiss edirəm ki, qoçlar üz döndənməli olduğu bilən insana vicdan hiss edərək bu şərtlə ilişki olsun, vicdan hiss edərək bir və nəsə ya yardımçı olacaq, ya şans verəcək, amma dəyməz, çünki o insan kimdir? Tülküdür. Belə bir şeylər gəldi burda. Bir də onu deyim, onu deyim. Qoçlar birisi bilmirəm nə tərzdə, amma ə nə tərzdə tam olaraq deyə bilmərəm, amma sizin sağlamlığınıza zərər verə bilər. Bax, belə bir şey gəldi. Nəsə belə bir zərər verə bilər. Yəni yaşayarsınız, görərsəniz ki, inşallah da olmaz. Bu ə, ehti sadəcə ehtiyatlı olasınız, diqqətli olasınız deyillən bir şeylərdir. İllahda olacaq deyə bir şey yoxdur. Və baxaq növbəti kartımız Qoç bürcündən olan insanlara insanlara niyyəti baxaq niyyəti bu məqsədinə olanların qəsbində keçəcəkmi? A, niyyətinizlə bağlı çox pozitiv bir xəbər alacaqsınız. Çox xoş, çox şən, çox pozitiv bir xəbər, sevinəcəksiniz, havalara uçacaqsınız. Bir də əlinizə dəyərlə bir şeylər keçəcəyə, əzizlərim, gözəl bir şans keçəcəyinizə. Bu niyyətlə bağlı dəyərləndirmək sizə bağlıdır artıq. Sonra, yaxşı, bu kartın yanına bir dənə də kart çəkək, elə eyni tarotdan. Yediyəmişkən bu kartlarımı çox sevirəm. Eyni tarotdan çəkək. Görək sizin probleminiz bu ay həllini tapacaqma? Probleminiz bu ay həllini tapmasına tapacaq da. Amma belə deyəcəyəm, əzizlərim, sizin əsl olduğunuz biri mi var? Yəni sizin e, sizin köməyinizi birisi çatacaq. Daha doğrusu asıllıq deməzdim də, amma birisi çatacaq. Həmişə sizə ya yardım edən birisi, ya ailə üzvünüz, valideynləriniz, ailə tərkibindən birisi ola bilər, yaxın birisi və s. amma birisi sizə dəstək və kömək olacaq. Ki, bu problem öz həllini tapacaq. Nədirsə özdə. Ə, uzun müddətdən bəri sanki üst-üstə yığılmış, hələ də çözülməyən şişən-şişən bir problemdir, amma bir kömək, bir dəstək sayəsində bu problem kökündən həllini tapacaq. İndi isə baxaq dəyərli qoçular, görək sizin bu ay etməməli olduğunuz, etməməli olduğunuz nədir, hansı addımı atmamalısınız, əziz qoçular? Hansı addımı atmamalısınız? Bahara və növbəti kartı seçəcək, çünki bu 2 kart bir-birinə bağlıdır. Növbəti kart o özünə atdı. Aha, atmalı olduğunu zaddım kartı. Deməli, mənim burada hiss etdiyim enerji deyir ki, Qoç bücündən olan insanlar, ə, demək ki, ayın sonunda bəzi belə bir çətin çətin vəziyyətə düşə bilərlər. Üst-üstə bir, bir şeylər baş verə bilər onların həyatında. Ailə daxilində münaqişə yoxdur, da bilmirəm, amma bir qrup halında, yəni ki, bir sıra insanlarla anlaşılmazlıq. Amma Qoçlar kartının enerjisi də deyir ki, Qoç boşuna deyir, enerjisini sərf etməsin, savaşaraq boşuna enerjisini tükətməsin. Çünki onun onun bu problemi, bu problem hər nədirsə kökündən alacağı dəstək, kömək sayəsində çözüləcək. Çözüləcək, probleminiz öz həllini tapacaq. Hər şey yaxşı olacaq. Etməməli olduğunuz Ən azından bu xona sərf etmək etməkdir, etməli olduğunuz həmin o sizə kömək etmək istəyən insana şans verməkdir, rəzizlərim. Şans verin, yəni yardımçı olmalarına icazə verin. Bir də qoc burcundan olan insanlar bir yalan xəbər, bir əsası olmayan informasiya ala bilərsiniz bu ay nə sə sizi çaşdıracaq. Birisi bilmirəm bu hək kimdirsə, amma sizə əsası olmayan, yəni düzgün olmayan informasiya verəcək. Hansı ki, siz kədənlənə və pis ola bilərsiniz. Amma yanılmayın, hər şey həqiqətən yaxşı olacaq. Sizləri çox sevirəm, özünüzə yaxşı baxın, gələn görsənədəy. Hələlik.